Siz gedib Milli Məclisdə oturursunuz, Laçın haqqında bir kəlmə söz danışmırsınız. Hansı Laçınlı bir soruşuram, ay Laçınlılar. Hansınız Milli Məclisdə Mahir Abbasının ağzından Laçın haqqında bir şey eşitmişsiniz? Laçının o gözəl, o dilbər güşələri haqqında onun birinin adını çəkdiyini eşitmişsiniz? Laçında hər dərənin, hər təpənin, hər dağın bir adı var idi. Milli Məclisdə heç olmasa bu adların bir dənəsini elə bir, necə deyərlər, bir yumor kimi çəkəydin, qoyaydın, bu cəmaat bir gülüşərdir da, nə olardı? Bu insanların bir sifəti açılardı. Amma bunu eləməmişsiniz siz. Siz gedib oturmuşsunuz orada, ailə biznesinizi qurmuşsunuz, yaxşı övladlarınıza təhsil verirsiniz, təhsil bizim gələcəyimizdir. Bunun söhbəti yoxdur. Verin, Allah... 121 saylı Laçın seçki dairəsindən deputatlığa qeydə alınmış namizəd Babək Mürsəlov Laçınlara səslənərək onların əvvəlki deputatı Mahir Abbaszadə barəsində müraciət yayıb. O bildirib ki, Mahir Abbaszadə xalqın heç bir problemini Milli Məclisdə səsləndirməyib və yalnız öz ailə biznesini artırmaqla məşğul olub. Əziz və dəyərli Laçınlılar, sizin hər vaxtınız xeyir olsun. Bu günləri mən buradan sizlərə, öz doğma Laçınıma, Ərkiyana bir video müraciət eləmək istəyirəm. Və bu müraciətimin səbəbi qarşıdan gələn deputat seçkiləri ilə bağlıdır. Deməli, bu dəvəki deputat seçkiləri hər birinizin diqqətinə çatdırım ki, çox fərqli bir seçkidir. Yəni, bu seçkidə həqiqətən, yəni, qalib gəlmək mümkün olar, belə deyək, sizin sayənizdə. İndi mən sizə bir neçə dənə, belə deyək, Laçının 5 illik deputatı Mahir Abbaszadə haqqında söz demək istəyirəm. Deməli, bu Mahir müəllim, yəni, ziyalıdır, savadlı adamdır, yəni, mənim onun savadı ilə şəxsi belə deyək, o adamla mənim ambisiyam, ona bir qarşı bir qərəzim yoxdur. Amma məni burada maraqlandıran Laçın cəmaatının hal-hazırki vəziyyətidir. Laçınlılar hamının bildiyi kimi, mən bunu Facebook səhifəmdə də yazmışam, çox qürurlu, çox ləyaqətli, qonaqpərvər, yaxşını pisdən ayıran, İnsanların sözünə qiymət verən adamdır, əməllərinə qiymət verən adamdır insanların. Laçın cəmaatı xüsusi bir xarakterə malik olan bir cəmaatdır. Və mən buna görə də, yəni elə Ərkiyana olaraq Laçın cəmaatına sözümü çatdırmaq istəyirəm və deyirəm. Mahir Abbaszadə, siz Milli Məclisdə 4 il deputat oldunuz. Və sonda da, yəni özünüz, öz deputatlarınızı bəyənməyərək deputatın parlamentin buraxılmasına səs verdiniz. Yəni siz özünüz parlamentin, yəni sizin o oturduğunuz məclisin buraxılmasına səs verən adamsınız. Bunu, yəni mən şər demirəm, böyütən demirəm, bunu bütün Azərbaycan xalqı və hətta özünüz də bilirsiniz. Siz 4 gün Milli Məclisdə oturmuşsunuz. Çox sağ olun. Rahat kreslodur, yaxşı yerdir, istidir, yayda çox sərindir. Bunu hamı bilir. Yəni, acda qalmarsınız hesab edirəm ki, aldığınız maaşla da yaxşı dolanmaq şansınız var. İndi bir şey deyim sizə, Mahir müəllim. Milli Məclisdə, de görüm, bu Laçın cəmaatının, necə deyərlər, mənzil problemi haqqında, mənzil haqqı... İnsanların o problemləri haqqında hər hansı bir qanun qəbul etdirdinizmi? İnsanların sosial sığorta hüququndan istifadə eləmək üçün hansı çıxışlarınız olubdur? Siz mənə deyin görüm, insanların dövlət xəstəxanalarında müalicə alması üçün hansı qanuna qol çəkdirmişsiniz ki, insanlar getsin orada pulsuz müalicə olunsunlar, insanlar, necə deyərlər, sosial problemlərin
həll eləyə bilmirlər bu adamlar. Yaşamaq yoxdur. Tembol biz, mən özüm Ağcabədi rayonunun ərazisində yaşayıram, Taxta Körpüdə. Bizim yaşadığımız ərazidə insanlarımız, açı, xəstəliklərə yoluxur. Cürbəcür xəstəliklərlə dünyasını dəyişib bu insanlarımız. Qəbirsanlığımız doluq. Siz gedirsiniz Milli Məclisdə, oturursunuz Laçın haqqında bir kəlmə söz danışmırsınız. Hansı Laçınlı bir soruşuram, ay Laçınlılar. Hansınız Milli Məclisdə Mahir Abbasının ağzından Laçın haqqında bir şey eşitmişsiniz? Laçının o gözəl, o dilbər guşələri haqqında onun birinin adını çəkdiyini eşitmişsiniz? Laçında hər dərənin, hər təpənin, hər dağın bir adı var idi. Milli Məclisdə heç olmasa bu adların bir dənəsini elə bir, necə deyərlər, bir yumor kimi çəkəydin, qoyaydın bu cəmaat bir gülüşərdir də, nə olardı? Bu insanların bir sifəti açılardı. Amma bunu eləməmişsiniz siz. Siz gedib oturmuşsunuz orada, ailə biznesinizi qurmuşsunuz, yaxşı övladlarınıza təhsil verirsiniz, təhsil bizim gələcəyimizdir. Bunun söhbəti yoxdur. Verin, Allah xeyir versin. Amma mənim də balam oxumaq istəyirəm. Mən də istəyirəm ki, mənim balam yaxşı geysin, yaxşı gəlsin və həmçinin Laçınlıların balaları. Babək Mürsəlov daha sonra rəqibi Mahir Abbaszadəni debata çağırıb. O düzlərdə, o belə deyək, ağır şəraitdə yaşayan insanlarımız var. Gedib ölü yeri düşür, gedib kredit götürür, olsun kreditini götürür yerdim. Niyə bu insanlarla maraqlanmamışsın, Mahir Abbaszadə? Ha? Sən bilirəm, çay vermək, yəni sizdə vərdiş deyil. Sən gedəsən, kiməsə aparasan, ona bir çayını çay alasan, bu sizdə belə bir vərdiş yoxdur. Amma mən sizə dedim, axı Laçın cəmaat, qonaqpərvər cəmaatdır. Niyə gəlib bir dəfə Laçınlıların, bu kasıb ailələrin heç olmasa bir stəkan çayını içməmsən? Bir dərdinə şərik olmamsan? Bu insanlar bilirsən nətər? Bir əcəl bu düzlərdə qırılıb gedir, aç ki. Mən səni indi bax, belə bir Laçınlı kimi harada deyirsən, bir qəşək bir canlı xalqın qarşısında bir debata çağırıram. Gəlcəm, mənlə bir debat eləyək. Gördüyün işlər haqqında bu insanlara məlumat ver. Bəlkə mən səhv danışıram. Bəlkə mən səhv deyirəm, ay Laçın cəmaat. Gəl oturaq, heç debat demirəm sənə. Debat da lazımdır. Gəl bəri iki qardaş bir Laçınlı kimi. Partiyalığı da, hər şeyi də qoyaq qırağa. Bir Laçınlı kimi gəl oturaq qardaş, söhbət eləyək. Görək sənin dərdin nədir? Sənin bu dərdini biz həll eləyək. Bu dərdini həll eləyək ki, sən bu Milli Məclisdə niyə Laçın adı çəkmirsən? Sana kim təzyiq edir, onu bizə deyir. Biz bilək o adamların dərsini verək ki, sən Qarabağın, Laçının tələbində bulunan adamların qarşısında ola bilmərsən. Səndən qarın davası eləmirik. Mən eləmirəm şəxsən. Hesab eləm ki, Laçına görə digər Laçınlı qardaşlarım da heç vaxt qarın davası eləməz. Laçına görə aynan ac qalar bu adamlar. Aynan susuz qalar bu insanlar. Ta ki, Laçını azad edək. Demirik, Laçını qaytarın. Laçın əşya döyür ki, bizə qaytaralar. Biz Laçına qayıtmaq istəyirik, qardaşım. Bizə silah lazımdır. Bizə yaxşı təlim lazımdır. Bilirəm, ordumuz da güclüdür. Ordumuz, qəşək ordumuz var. Ordumuzun yəni gücünü belə, yəni ətrafımızda var. Yəni biz bunu bilirik. Bunun söhbəti yoxdur. Amma bir səfərbərlik olsun. Bu Laçın cəmaatında bu qədər bilirsən nə oğlanlar var, pələklər var burada. Qardaş, burada inanırsan bir batalyona cavab verən Laçınlı var, bir nəfər. Bunlardan istifadə eləyib torpaqlarımızı azad eləmək lazımdır. Yenə buradan deyirəm. Əziz Laçınlılar, sizi kimsə 100 manata görə, 10 manata görə ola bilər gətirsə paylayarlar. Siz heç vaxt biz Laçınlılar qürurumuzu, mənliyimizi pula, vara, şana, şöhrətə dəyişən insanlar deyirik. Bizim üçün ən birinci əqidədir, vicdandır, biz onu puldan da, şandan da, şöhrətdən də, hər şeydən də üstün tuturuq.
Və hesab edirəm ki, Laçınlılar burada Ağ Qaradan seçər və bizim Laçınımızın əsas namizədi olan Raqif Kərimliyə səs verər. Raqif Kərimli bildiyiniz kimi bütün Laçının daşın sinəsinə döyən kişidir. Laçınımızın qeyrətli kişilərindən biridir. Bizim Azərbaycanımıza örnək bir kişidir bir Laçınlı kimi. Hesab edirəm ki, Laçınlılar da belə bir kişini heç vaxtı tək buraxmazlar və onlar həmişə, belə deyək, üstünə baskı olan adamların yanındadır Laçınlılar. Bunu bilirik. Mağdurun yanındadır Laçınlılar. Həmişə o kimsə tərəfindən əzilən adamın yanındadır. Bunu ona görə deyirəm ki, Raqif Kərimli Qarabağ məsələsinə görə bir neçə dəfə polislər tərəfindən saxlanılıb. Və onun ən yaxın dostlarından biri İlqar Mahmud bu Qarabağ şüarına görə deməli şərlənib həbs olunmaq istəyib, içəri salıblar. Laçınlılar buna qiymət verməlidir və hər kəsi içində Qarabağ, o 40-40, necə deyərlər, Kəlbəcər, Laçın, İsti Su, Dəli Dağ, belə deyək, Laçının o gözəl yaylaqları, Lalalının dağı, Qazaxıstanın yalı, Mirəlin meşəsi, Çoğurmanın meşəsi, nə bilim o zənginliklərə malik olan bir torpağın insanı heç vaxt yanılmaz və səsin doğruya verər. Sağ olun. Diqqətinizə görə hər birinizə dərin təşəkkür edirəm.